Özündən xəbərin var sənin. Günü gündən uçuruma gedirsən. Bəs də ondan borc al, bunun borcunu ver, ondan al, buna ver. Stop! İndi nə qan eləmirsən? Heç şey qan eləmir. Pul verilsə problem qutaracaq. Bugünlük hə. 4 aydır ki, pulumu niyə vermirsən? Haradasan sən? Gəl yığışdıraq da bunu da, rədd eləyək də. Sən nəyə görə dözməlisən buna? Nəyə bəs? Milyon da aktor var. Zəng elin birinə gəlsin, qaça qaça. Xahiş edirəm, bunu məndən qəbul edin. Səhədiyyədir, əl işidir. Mən sənə iş təklif eləmək istəyirəm. Deməli, bizim işimiz bu dünyada ilişib qalan ruhları qarşı tərəfə keçirtməkdir. İnanmamağın normaldır, Mamet. Başa düşürəm sən. Qaldı bacarmağın, narahat olun. 100% bacaracaqsın. Niyə mən? Sən tək deyilsən. Sənin kimilər çoxdur. Sadəcə hər kəsin öz missiyası var. Qaldı sənə, sən də seçilmişsən. Səbəbsiz deyil. Sən bir də ruh desən, qarşı tərəf sənin söhüş döyüdüyünü zənn eləyəcək. Nə giş deyirsən ha sən? İçmirsən sən ha? Axmağın biri axmaq. Rədd o çıxmağını görmə ha. Dayı bu mənə deyir ki, sən... Sən nə edirsən orada? Qustati! Deyəm, bəlkə kişiyə yanına gəlmişəm, elə bu borç söhbətini kişi ilə bağlayaq. Bir dənə bax, bunu belə, bax. Eləmə, nə edirsən? 4 dəfə. 4 dəfə nə? Təsbihi 4 dəfə çəkirsən, maşın gəlir arxancı. Xoş gəlmisən. Mamet, sanki bura kimiydi? Buradan önce özüm. Sürücü. Money. Pul. Hop. Çektin. Aha, var. Ne? Çalış ki bu hayatta hiç kime ilişme. Çünkü sana da ilişerler. Var. Peşin. Keşo. Seymurdan aparatı uğrayıp məsirisən, ha? O aparatı çıxartdım bazara, 100 manatdan çox pul verən olmadı, 1000 manat adı ilə vermişsən mənə. Apar aparatı qaytar çəkilişə. Məhərrəm, o təmiz Polşan deyə. Qələt belə, Polşan, sən Polşa görmüşsən, ala. Özündə keşo. Ya o pulu mənə verməlisən, ya da ki verməlisən. Nəyə gülsən, kis-kis? Bir sən nəyə gülürəm, əhərəm? Bu vəziyyətin özünə gülürəm. Bu nə dramaturgiyədir, bu nədir belə, bu nədir, bu nə mini seriozluyibdir. Yəni, bu Polad Ələmdardan çıxın da, bu normal aldı. Əlləmsən, ha, yerinə. Bu nədir? Bu nədir, bu nədir? Hə? Bu nə bağlamaqdır, bu nə kəndirdir? Olanımız buydu. Ay, vay. Olanımız budur. Olanımız budur. O da Sən nə şəmdir adamsan, sən nə həyatsız adamsan, nə sırtıq adamsan, sənin qanıvı içərəm, yala mən, sənin ətvi yiyərəm, yala mən. Məhərrəm, səhər sən nədir, qulluğun nədir? Üstün nə yox, bu sənin sifətdir, bu sənin sifətdir. Yaxşı,
Oyun oynuyorsan iyi oyun oynayalım. Sen kal burada. Gittik. Gel. Kardeş. Kurban sen... Ay gel et böyle. Ay meğerim. Kurban gör ne deyirəm. Baş odan. Bir tane kulağa az. Bir de telefonuma zeng gelin dostumu getirip sattırsın. Ben ne problemdir? Sen dostun da var. Ha. Sen telefonuma zeng gelen var. Ya yok. Cevap veren var yani. Ölürüm. Ben bırak telefonu. Ay deyin özüm çıxarda bilirəm. Tamam. Bu, yani özüm yok onda. Adın ne? Vugar Enze. Enze? Zapat koymuşsan dostuna. Küssən kişi başı var. Küssən oğlanlığı var. Ha, adam dostunun adını Enze yazar hala. Mənim adımı ne yazmışsan? Mənim ömrüm yok sende. Var. Göyə bak, göy harfi. Göy. Gelenler. Gelenler. Yaxşı mənadır, da. Gü. Hə, gü yaxşı mənadır. Yaxşı mənadır mənim. Gü sənin əzizlərindir. Gü sənin nəslin nəcabətindir. Başa düşdün o. Yaxşı mənadır ya. Ay, sən mənə gü yazmısan adım mənə. Nəsə, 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 deməyin mənə, deməyin mənə. Görək sən bu. Enzə Vüqarım nə deyir? Enzə Vüqarda danışam. Gör dostun nə deyir? Vüqar, ay Vüqar. Qurban sən Mamet de ata. Adboy verdi ha? Adboy. Gəl baba, bu da sən Enzə Vüqarım. Məhərim, bir sən yine mənim bir dənə şəkilimi çək at, inanmır. Həyə qarət, çoğun mən sana operatoru. Qurban, qardaşım. Aa, gedir. Yox, inanmır axı, bir dənə çək bu vəziyyətdə. Yox, necə vəziyyətdəyim, şəkil çək, inanacaq. Özümün. Qardaşım, şəkili də elə belə çəkmir ha. 100 də əlavə şəkil. Bax. Bax, çox maşinlik adamsın sən. Çox. Yəni tüstü buraxın qurban. Tüstü ver ora. Kinoşnu. Tüstünü biraz elə bir burdan. Hə, salfetka sən də belə tut belə. So. Va. Yaxşı. İnanacaq. Gör. Keşo. Ayza. Sənə yarım saat vaxt verirəm. Arxayın. Ya gəlir pul mənə çatır. Çatacaq. Ya da ki, heç nə. Bildin? Keşo, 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 keşo. Getdik. Ad, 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 ad. Söz, söz, söz. Salamatdır. Allahla şükür elə ki, bu şillə sənə dəymədi. Bax, bunlar mənim şillələrimi bilirlər, yoxsa cırıq-cırıq olmuşdum. Mənim də adım Məhərrəmdir. Gö yox, bildin? Muğayət. Atma. Ne? Asigeti bayrağı atmadı, kül kabı var, at bura da. Allah sen Allah artist yele bak, nezeme ne yok görürüm seni, kül kabına kimse sigaret atsın, başıma dönerim. Ama senin hatırı be, at bırak.
Arvadım hoşum vurdu. Halanı. Alo! Maga ne kadar? 4 dakika. 4 dakika. Ve sonra aktar zeysel umuşlar bu. Krim anı. Krim. Mahmet'i baş saldın da. Ha, gelsin eleyeceğim. Gelsin? Natar gelsin. Gelmiyor bari. Natar yoktu. Telefonu götürmüş. Natar götürmüş. Yok onu. Yok ben nasıl abi. Yoktu? Ben sana demiştim avara adamdı bu. Bir de aktörle danışmışım. Pul da verir üstünden. Gel Mahmet'i de şeyde. Sen Allah yok onu. Zarifat'ın yeri değil. Tez hele. Yeri gelmişken onu götürmüş bir telefon. Dövlet siparişi var. Sosyal rolikler isteyirler. Müsabike elan edebilirler. Sınar verirsen bir şey edebilir iyi. Niye ölemedik ki? Var babat bir şey. Babat ne de? Fıskırık sınarlar var. Keşmeme şansı yoktu. Az sopuyor. Nene, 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 nene. Dede, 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 7, 8. Şir atıyorum, şir atıyorum. Dede, dede, dede. Motorda ya. Motorda? Aha, demeye bedeysem. O puldan o 7500 ton alıp oturtsam balansıma. Geçen gibi. Keço! He. Sen bu enzes figarın senden böyle gayretli çıktı ya. He? He. Öyle ondan kadirin bil. Demeli 1500 verdi, kaldı 1000 ma. Bir hafta vaxt istedim. Axırıncı dəfə sənə bir həftə vaxt verirəm. 8-ci günə keçdi sən. Başa düşdün? Başa düşdün məni? Bütün günü. Deməli keçirlər. Bunu apab tulluyusuz yolun qırağına özü gedir. Eşitdiniz məni? Dur. Cəhənnəm o. 7 dəqiqə orduyam düz. Saata baxma, kim etsin səninə? Bax, nə ora bax. Bax, nə dəqiq. 100% qardaş, arxayın ol. Elə şey olar. Arxayın ol qardaş, qurban sənə. Oldu, oldu, oldu. Lan ne olsun? Bildiğin de neye göre? Söylediğin söyüşe göre. Allah can sağlığı versin. Sen olmasa batmıştım yine arzu. Ha özümü düzelt de özüme yazığın gelsin. Ha bu ne hayatta yaşıyorsan. Ayıp diye Allah'ın da olsun ayıptı. Sen 1500 verdin değil mi bana? Ben ne diyorum bu ne diyor? Ha verdim ama gene vermezdim. Ya, yakşı da iyi. Bana bak iyi. Ben hem de ne kömeyle kurban sana. Çok hayır şeyim sana. Kim ne hak vereceksin bunu biz? Sebine'den? Ay yok yok ne Sebine, mezen ağırsan. Benim ki kasıtım olma, hürkütüm olmaz. Ben onu severim, onu danışırsan her şey herhalde olacak. Bilirsin, sen Alfons değilsin. Ya. Sen deladuzsun. Bak sana deyirəm. Bu deladuzluğa göre cinayet mezellesi... Ayda kurtar mezellerini kurbağım sen abi yukarı. Sana deyirəm ki ayın akırı pul sende de arkayın oldu. Bu nedir? Yeri şey oldu, rayıp olur. Sen canım, Afris İstendir'a bakmışsan. O nedir? Film. Ego red olsun, ben de şeyini seriyorsun şeylere bakma. Sen oynadığın filmlerden değil. Ona bak, bak orada özünü göreceksin. Kardeş, çok hayırlı. Beni bir tane kömeyle de. Ha yoktu pul oğlum. Ha kışkırma pul istemiyorum. Bir tane bana lazım ki sesli mesaj atasın. Hayır şeyim seninle. Ha ne mesaj? Sabine ile oturacağım, sen benim mesaj atasın. Sen başa sağlayacağım her şeyi. Kurban sen Vigar, telesire ben beyağından yıkılır mı? Bir tane ben aparatlar ne olur. Ara gelir seni. Hayır şeye çekil işe kurban sen. Telesire, tesire, tesire, tesire. 200 oldu, beyağından 60 lira. Sen ne Süley adamsın, ne sırf adamsın sen. Hadi gezdim beni. Fukar çok sağ. Ha bura bak, o enze söhbətinə söhbət idi. Başka söhbət. Sen mənə elə yaxşılıq eləmsən ki, heç qardaş, qardaş... Allah heç kimin balasını belə yaşda sındırmasın. Yetti deyə gedilmişdim. Nə oldu bəs? Stop. Olağı saxla. Olağı hamısını demirsən. Saxla. Hamısını demirsən. Okey? Hamısını demirsən. Söv. Ha, rejim. Ha. Sınari keçdi. Hansı? O şey var idi, uzağın bunlar böyle ah paltarda. Uzaqda elə bil ki, qoşaq etdi. Hə, hə. Bak o. Super, əla. O kimin sınarisidir? Maqan.
Sağ ol, Mangan. Krasavçik, ne söhbətçi? Sosial çax çəkiblər. İdeyon varsa de, yaxşı pul verirlər. Pul var? Hə? Allah'a fikir hamısı məndə ideyon. Ha, görürəm elə. Gündə bir dənə ideya çıxardırsan. Ha, qoy bunu çəkək qutaraq da. Nə çəkir indi? Məndən soruşsan. Nə, hansı obrazdır? Bilmirsən hansı obrazdır? Hə, bilirim. Ha. Bağışlayın. O, hə. Getdim, tez. Qapar məni. Tez. Sən alacağım özüm, ya. Gəl. Getdim. Hadi. Həf də öz sosial çağır. Qısa kanka. Şadruh Səməd mənim. Şadruh oğlum, Şadruh. Yeni müştərimiz var. Deməli, ruh ilişib qalıb bir nöqtədə. Şosedi. Hərəkət eləmir, hə? Narkomandır? Narkoman deyil. Amma niyəsə bir nöqtədə dayanıb. İşarə göy göstərir, hə? Agresiv deyil. Xeyr, Mahmet bacarar məncə. Xəbər eləyin də. Geçsinler, baksınlar. Süleyman'la bir yerde olmalıdırlar. Yaxşı. Burada ne var? İt kimi yorulmuşum. Cevuçki, Mehmet hazırdı. Ha, çoktan. Dağıttın da saçını dediğin kimi. Necə yəni dağıtdım? Da dediyim kimi də, dedim saçını dağıt, üstü başın püskündə elə. Neyləmsən qız? Yo, Mamed gəldi ki, fikrinizi dəyişmişsiniz. Biz də onu sərgəli elədik. Kostüm də geyindi. Deyəni yığıram onu. Yığma gen ananı. Onu indi özüm yığacam, deyən. U mənə kostüm propal. Kako kostüm? Kako, kako, darago, dedim, ləni brala. Sən niyə oturmuşsan burada? Ha, belə boşdur, ha? Dur! Işığı yığışdır da buradan, dur. Bura niyə qoyursan? Alo. Özləri bilərlər. Min dəfə demişəm, dəyiş olmam idi. İnanırsan ürəyim, elə bezmişəm, elə yorulmuşam bu işdən. Hayda. Mays, elə darıxmışdım sənin üçün. Mən demirsən. İstəyirdim bilet alım, gəlim yanına. Sənə sürpriz eləyim. Parijə? Hə də, Parijdə deyildin ki? Buradaydım, sadəcə olaraq rəva bilmirəm. Sənə qıymaram ki, ora gələsin. Bilirsən, o qədər ora qaç, bura qaç, iş, güc, otelə girən kimi sönürdüm. Otel? Sən oteldə qalırsan ki? Hə də, yəni mən evim kimidir, mənim öz oteldimdə. Yəni mən bütün iş görüşlərimi hamısını orada keçirdim. Saat 12-də, 3-də, 5-də... Bilirsən səni kimi oxşadıram. Yaxşı da, ürəyim, sən də. Bildiyin kimi deyirəm. Hə, o bir aktyordur, müğənni deyil, aparıcı, nədir bilməm, biri var. O iş ortaqlarım, iş yoldaşlarım var, o biznesmenlər hamısı deyir ki, onu oxşayırsan. Oxşaya bilərəm, amma bizim həyatımız eyni deyil. Yəni o mənim yaşayışım, o yaşayış olamaz. Mən də ki, məndən bir dənədir. Səndən əlbəttə ki, bir dənədir. Sən mənim üçün bir dənəsən. İndi oxşayırsan da. Amma elə bilməyə ondan xoşum gəlir. Mənim əslində ondan zəhləm gedir. Sən bilirsən, o həyatda necə şiit, sırtıq biridir. Elə deməyəkdən. İnan ki, 100% düz deyirəm. Yəni, adamı tanımırsan, onun haqqında fikir bildirməm. Mays, mən adamları o qədər gözəl tanıyıram ki, sən elə bilirsən ki, o rola girir çəkilişlərdə. Xeyr, o özünü oynayır, sırtıq və şit. İndi yazığa nə material verirlər, onu da oynayır. Deyirsən, özünü oynayırsa böyük şeydir, o da bir qəhrəmanlıqdır. Bir də ki, ondan niyə danışırıq, özümüzdən danışırıq da. Hərdən bilirsən nə istəyirəm, canım. Telefonları söndürüm, götürüm səni də. Gedək uzaqlara, heç kimin olmadığı bir yerə, sakit yerə, sən, mən, qalaq baş-başa, arzularımız, xəyallarımız, sevgimiz, heç kim bizi narahat eləməz. Mays, gedək, amma birinci evlənməliyik axı.
atamla görüşməyin mütləqdir. Papa ilə? Hə də. Şablon olmasın, amma elçilərim çoxdur. Mən bəyənmirəm də, nə bilmək, yekə xana, hərəsində bir qüsur tapıram. Axam da mən səni sevirəm. Atama da demişəm ki, mən onu sevirəm. Ona görə də, maş, görüşməyiniz mütləqdir. Absant, hesab. Gedirik. Bəs bu 2 milyon köçürmələr var, ciddi işlər var. Bunları həll edim, görüşəcəyik də qurbanızın. Gəl, özəl bir qomuz. Buyurun. Bağışlayayım əlim, alınmır nədənsə. Ola bilər kartda pul olmasın. Ay bala, burada o qədər pul var ki, sən heç riyaziyyat kitabında o qədər rəqəm görməmsin. Yaxın durur. Bir də cəhd eləyək onda. Mənim bağışlayın, alınmır. Hayda, bu kart bloka düşmək. Bir dənə yığım uşaqlara tez gətirsin. Emil, verim də mən? Nəyi? Pulu, hesabı. Sən nə danışırsan? Mənə bir yabır eləməksən cəmatın içində. Emil. Başa düşdüm də, mərdsən. Amma indi cəmaat bizə baxır. Mən verim, sən mənə sabah qaytararsan. Ayaq yolu edəyim, gəlirəm. Belə şey eləyəm. Ya, buyurun. Söhbədən indi çox sağ olun, təşəkkürlər. Sən. Ayda, burada həmişə adam olur, burada. Nə oldu, bu bilən yığım uşaqları. Ödədim. Axırıncı dəfə olsun, Sabine. Bir də belə şey eləmə. Yaxşı, Mays. Gedək. Gedək. Bayaqdan çağırıram, gəlmirik. Tərpənmirik, zorla gətmirik. Hamıya salamlar. Şadru. Görürsən, Şadruh demək lazımdır, cavan oğlan. Süleyman, tərdən Süleyman. Şadruh mənim, adam əti tökülür. Mənim, yəni, bəlkə daha kreativ, daha ağıllı şeylər, işlər düşünək. Yəni... Daha kreativ işlər görmək lazımdır. Qızla oturuf restoranda söhbət eləmək lazımdır. İşlə qalsın bir qıraqda. Mənim, zahirində vəziyyətdir. Deməli, işlə bağlı görüşür. Yəni, mən onu təxirə sala bilməzdim də. Yəni, başa düşürsünüz, yəni... Niyə? Vaxtın yox idi. Hə, yəni... Problem yoxdur. Onsuz da bizim iş rejimimiz sərbəstdir. Yox, Süleyman. Yəni, işin oldu gəl, olmadı gəlməyə bilərsən. İndi də səni bir işlə bağlı narahat eləmişik. Jalə, qızım, işin mahiyyətin başa salın. Mən özüm dənə şeyi başa salın. Deməli, Jalə, mən çəkilişlə bağlı xanımla söhbət... Üzür istəyirəm. Mənə niyə deyirsən bunları? Yəni, gecikməyə səbəbini zahir edin. Ehtiyac yoxdur. Mənlik deyil bunlar. Səməd bəy maraqlanır onunla. Mənim başqa işlərim var. Səməd bəy tapşırıb ev pulunu versin, qalmağa bir yer olsun. Düzdür. Amma bir böyük məsləhəti kimi qəbul elə də. Məncə də. Qumardansa ev pulunu versən daha yaxşı olar. Jalə. Üzr istəyirəm. Mən gedim. Mənim daha vacib işlərim var. Nə dedi promoy lobuma? Nəysə, Süleyman, biz şəxsi işlərə qarışmırıq. Nəysə, söhbət uzanır, işimiz qalır. Rövşən. Deməni belə. Ruh şosedədir. Özü də yerindən tərpənmir. Niyə? Yaqın narkomandır. Narkomanlar adətən öldükləri yerdə də qalırlar. Yox, yox, bu qəzada ölüb. Bəs yaxşı, niyə tərpənmir? Mamet, bax, bunu sən araşdıracaqsın. Bu yox, icazənizlə bu işi mən özüm görərdim. Uşaq ələyəqə dolaşıdı, imkan vermir işləməyə. Yox. Mən bu uşağın işindən çox razıyam, Süleyman. Bir ayın içində əməlli başlı işlər görür. Yox, mən də razıyam, yaxşı uşaqdır. Sadəcə yorulubdur, deyirəm, geçsin restoranda fırlansın, qızlarla görüşsün. Əmsi bütün işləri görər onu. Süleyman, sənki qısqançlıqdır. İşin yoxdur, Mamiyyətlə. Yaxşı.
Dur, getdik qaç. Dur. Gəl dalımca. Şirindilərə ikisi də. Deməli, burada səhralıqdır, yoxsa bu rayon yoldur? Yox, nə gör deyirsən ki? Evlər azdır axı. Stadion yanıqdır, ona görə. Amma qaçı yavaş-yavaş başı çıxır ha, bizim teritoriyələrdə. Ona görə sənə bir dənə sabrımı indi mahnı. Düşün maşını. Yox, söndürmə. Qəşəng mahnı. Mahnını söndür. Yox, qəşəng. Maşını saxlama. Yox. Saxla maşını. Yoxşu, nə olur? Yoxşu, saxla. Ha, saxladı. Nə olub? Nə xoşuna gəlmiş səndən? Xoşuna gəlmədi. Tez-tez baxacaq, hamı. Gözlə də, gözlə, bura bax. İşimiz yüzümüz tökülübdür, hala gedirsən? Söz verirəm, bax söz verirəm. İndən sonra ancaq sən xoşladığın mahnılar olacaqdır. Nə deyirsəm, Ahmet? Süleyman. Haycan. Nə istəyirsən? Elə bil ki... Sağ olun, Bileyim. Hoş gəlmişsin. Bir nələ Orta Amerikanı. Bəlkə Mokka? Olsun Mokka. Təzə gəlinlər kimlə tez küsüm. Rədd olsan sevinərəm. Necə? Dirib qənd olsa sevinərəm. Zaten şirindir. Hə, lap yaxşı. Salam, Melik. Aleyküm. Aydın. Hansı dairədənsin? Mərkəzdə. Ha, elə bildim. Bizdə region oldu. İndi nə qədər ruh ötürmüsən? 21 nəfər təxminən. Təzəyən bir ay işdir. Ha, gözəl. Niyə öz üzərində çalışmısan? Bir də çalış, yaxşı olsun da. 21 nədir? Bizdə yüzü keçib. Xeyrin görəsiz. Siz də. Bu arıq qardaşımıza yola gedirsən. Onunla yola getməmək olar. O qardaşdır. Bir dəqiqə xanım, mən zəng edəcəm sən. Ay qardaş, nə olub, nə məsələ? Deyilə bir belə dolmalı deyə bir-birinizi söyməlisiniz. Xəbəriniz var özünüzdən? Sakin otura bilmirsiniz yerinizə. Ayıb deyə orada qadın da eləşibdir. Məlim, söz istəyirib. TikTok üçün vayna hazırlayırıq, yəni orada tərbiyəli şeylər alınmır da gələk söhüş-söhəsən, çox özür istəyir, yəni bu yaradcılıqdır da. Nağışdın, yəni. Mən indi gedməliyəm, görüşəri yaxşı. Allah şifamın da. Sağ olun. Özürüm, yadımda qalmırdı mənim bu da. Baş var səndə, yadda qalar. Gələk sənin əlinə bir kreş qoyaq, yada salaq. Mən qalıb, sən öl. Səni bir gün vurur kimsə qanına qaltan edir, yətlə öl. Elə bil o da, ha? Hadi. Şadro! Hə? Nə var, nə o, Kamil? Məni görürsünüz? Nəşə görmürük, kör zadıq. Görürük də, danışırıq da. Ay, yorma bizi, davam elə. Nə olur? Nə olur? Məsələ, öyrək bizə nə? Ay, qardaş, fakt sən ölmüsən də düzdür, qəzada ölmüsən, indi oturmuşsan burada. De görək, problemin nədir, dərdin nədir, de, həll eləyə çıxıb gedək də. Sağ ol, qaçı, maya şikola. Mənim də günahkar. Mən sigareti çölə attım, maşın gəldi, süpürgəsini vurdu, öldürdü. Karmadı da tutub. Ha, buna danışa, kişi, sənə danışdığı bizə nədir? Hesab elə ki, dirinə deyirsən ki, pislik eləmə, qeybət eləmə, pis işlərlə məşğul olma. Ay, kişi, bu tarix boyu belə olub, belə olacaq. Deyəcəksən, zibilləmə zibilləyəcəklər, zibilləyəcəklər, genə zibilləyəcəklər. Sigareti yaratma. Sigareti yaratma. Nə? Sigareti yaratma. Sigareti yaratma.
bildim ben. Bu qabaqlar plastinkalar var idi, iynə zırdı elə, eyni söz təkrarlayırdı. Ondan gedək, deyək ki, bu iş bizim şöbənin işi deyil, başqa şöbənin işi de ağır işdir, qoy geçsinlər, eləsinlər də, biz dik deyirik. Yox, heç bir şöbə qəbul eləməz. Çünki bizim işimizdir. Biz göndərməliyik o tərəfə bunu. O ruh burada qala bilməz. Ney, ney, o da eyni sözü təkrar eləyir, baş beynimizi xarab eləyibdir. Siqareti yaratmayın, siqareti yaratmayın, siqareti yaratmayın. Adam da deyirəm ki, çıxın televizora, qayıdım deyim ki, indən belə siqareti yer atanın ata vatasına. Əla fikirdir. Özüm ölüm. Bu dəqiqə uşağıdan böyük hamı sosial şəbəkədədir. Gəlin bir maraqlı bir şeylə səs salaq, efirə elan verək, flash mobiliyə, nəsə bir sosial çarx çəkək. Super fikirdir, əla ideyadır. Zibil ideyadır. Yox, niyə? Mənim xoşuma gəldi. Hə? Mənim ağlıma batır. Hə? Nəsə eləmək olar? Mənim ideyamdır. Elə deyim, Amir. Şahınız xeyr. Səbiş, necəsən? Oo, Maga. Sağ ol, şükür. Sən necəsən? Birə telefonunuzu da cavab verəm, istəyirəm. Başım biraz qarışıq idi, sonra da yadımdan çıxdı. Bələlar da. Əmi necədir? Şükür, o da yaxşıdır. Sən atan necədir? Papadır da. Ancaq elə evlən, evlən. Başqa söz bilmir ki. Deyəsən, uzaqdan gəlirsən. Yox, elə burada yaxından gəlirəm. Belə yolsuz idim, deyim sənə. Əslində, restoran çağıracaqdım səni, amma daha keçdi, daha cavab vermədim. Bax, o qədər. Baxma, birdən elçizat göndərmək istəyərsən. Səbiş, səbiş. Sən, yəni, bu qədər belə riski danışmaq sənin həyatın maraqsız eləmir. O imkan verdi, bəlkə mən indi nəsə sənə üçün bir dənə sürprizi hazırlamışam, bir dənə gəmi götürəcəm ora, belə romantik bir şey eləyirəm. Mən uşağam. Papa deyib mənə. İncimə, amma istədiyim oğlan var. Rəddə. Allah xoşbaxt eləsin. Çox sağ ol, inandım. Kimdir, kimlərdən də? Dərin qoy şəklini göstərim sənə. Kızım? Anlamadım. Sən haradan tanıyırsan onu? Yox, belə tanımıram. Bəlkə bir aktor var, onu oxşatdın ona görə inmişdən. Ay, sağ ol, hə. Mən də elə onu fikirləşirəm ki, mən haradan tanıyıram bunu. Doğrudan deyirəm. Allah xoşbaxt eləsin. İstəyirsən, qalxaq. Yox, yox, yox. Sən qalx, narahat olma. Evdə də salam deyərsən, papaya da salam deyəm. Sağ ol. Sağ ol. Sağ ol, çocuğum. Təhli yoldaşım, Mirzoyev, elədir, elədir. Bilirsiniz, çoxdan da sizə bu sözü demək istəyirdim. Ancaq əlimə fürsət düşməmişdi. Yoldaş Mirzoyev, düşünürəm ki, həyatda puldan daha vacib şeylər vardır. Mənəviyyat, düzgünlük, gözəllik və vicdan. Hə, bir şey də qeyd edim ki, nə sizin, nə də sizin ətrafınızdakıların pulu mənə lazım deyil. Oldu, sağ olun. Stop! Rakursu dəyişin. Hə, bolluğa düşmüsünüz, tüstünü ekonomi eləyin də, hə? Elə zırta zırt tüstüyə basırsınız. Reji, nətər idi, babat idi?
Sosu göğe alacağım, nedir ki? Yine fırrada varadan çıkan da elimde nesi olsun da. Ha, bir de bu reklamlar var değil, sosyal çarx reklamlar bu. Ne söyleyebildiniz? Ha, çektik onu. Koşu xatdan idi, təcilə yardımı yol veriydi. Neydi ki? Biz o sigaretle bağlı ne söylemek olan? Sigaret yiyirik bir daha uca. Yok yok, çekmeyi demirəm o heç. O sigaretin kötüyü yeri atmayaq, şehri təmiz saxlayaq, ekoloji bu böyle şeydir, bu tipli biraz. Ne sanırlar? Aslında bize bir tane ideye var. Göstereyim. Buyur, göster de. Gel. Çekil şimdi. Otur. Maşındayız. Davay. Azizim, ne inirsen? Küçeleri niye zibilliyorsan axı? Kül qabı var. Bağışla mən azizim. Bir daha olmayacak. Kat. Axırda da bir tane slogan. 3, 4. Gözel açmak için səhəri, zibillemeyen şəhəri. Bir tane geçen müzik azal. Bomba da. Haa, pis deyil. Pis olmadı. Olar. Məzələr siz yoksa ciddidir bu. Neydi bu? Başa düşmədim. Bu nedir iş? Nədir? Başa düşmədim. Ne istiyorsun sen? Başa düşmədiniz? Yok. Ha, böyle reklam olar. Necə reklam? Vermədin? Bu nedir? Ha, kurtar ne bu şeyleri? Gözel açmak etəri, gülleliye 5 nəfəri. Bu ne böyle reklam olur? Ha, dünya 2022 diye 95-ci ilde kalmışsınız siz. Ha, bu ne reklamlarda? Atel, marmalat, şokolat, konfet, köyüne, çorap, meybeli. Bu reklamlar kurtar değil. Anacan, ne güzel görünürse. Yo, ana necə görünməliydi ki? Bərəkətli çörəklər. Yo, bərəkətsiz çörək olur. Qurban Allah. Baxın, dünya neler işdir? Sinematik de bu. Reklam filmdir, reklam elmdir, reklam yaşam tərzidir. Bizde problem təkcə bu yazıda deyil. Ben burada tənqidçi kimi danışmıram. Marketing oturanlar var, göbələk baş. Pingin qarın var. Baş oğlu bu macer verir, bunu verir ki de. Olmur, başa düşürsünüz, bir yerde nəsə eləmək lazımdır. Ona göre de tamaşaçıya hürmət eləmirlər. Tamaşaçımız bizim Avropa tamaşaçısından dala qalmır. Bizim tamaşaçıya normal şey verirsen, o da qəbul eləyəcək. Belə şeyleri yok. Avropada neler çekirlər? Biz bile normal şey təklif eləsə, insanlar onu qəbul eləməzlər. Sigaret çekmemek için ki, yeri atmaq olsun, o kadar orijinal şeyler var ki. Xüsusi burada eksentrik bir şey lazım değil. Boz ya ağ fon ve böyle kinoşunu altdan bir ışık slow, sadə, rahat cəmatın başa düşəcək dildə. 3 dənə kəlmə deyirsən, mən salam. Eləyə bilməliyir Rumu. Qaqaş, fikrin Avropaya gelməsin, he? Bizdə bu tutmaz, başa düşdün. Dostlar, avtostop devam edir və çox vacib bir xəbərim var sizə. Xəbər nədən ibarətdir? Bir sosial çarx çıxmışdı, hamının yadındadır. Və artıq o böyük bir trendə səbəb oldu, səs-küyə səbəb oldu. Adi bir sosial reklam çarxının sədası Milli Məclisə kimi gedib çıxa bilərmiş. Əlbəttə, bu həftənin hamının diqqətini cəlb etmiş çarxından mən də yan keçə bilmərəm. Bilmirəm kim çəkib, amma bu təşəbbüsə qoşulmaya bilmirəm. Çünki mən də insanların maşının pəncərəsindən siqareti çölə atmasına həmişə qarşı olmuşam. Avtomobillərdən bayıra atılan zibillər, xüsusilə siqaret kötükləri ilə bağlı cərmələrdən danışacağıq. Təəssüf ki, onu atan sürücülər özlərini kənardan görmürlər. Avtomobilin pəncərəsindən çölə atılan tullantıların və siqaretin, xüsusən siqaretin cərməsi 5 dəfəyə qədər artıb. O indiki zamanda maşından zibil atmaq, siqaret bıçağı atmaq, ya bu ümumiyyətlə danışmaq aiddir. Elə studiyamızın qonağı Daxili İşlər Nazirliyinin mətbuat xidməti nümayəndəsi ilə məhz bu mövzuda müzakirəmiz olacaq. Sosial çarxdır. Bunun köməkliyinə biz bilsən nələr əldə eləmişik. Bütün ölkə, televiziya, radio, qəzet, jurnal, internet hamı bundan danışır. Statistikaya görə 10 dəfə azalıb siqareti yaratanlar. Hamı bundan danışır. Özü niyə görə siqareti yaratmalar bilirsən? Çünki cərməni artırıblar. Mənim ideyamdır. Dəqiq olsun. Çok sağ olun. Valla sizin için böyle adi gelir bu. Ama benim üstümden dal götürüldü elə bil. Çok sağ olun. Yaxşı. Yaxşı. Getdi onda. Getdi. Düş qalalım. Period. Buyur. Buyurun, kreativ ideya müəllifi Süleyman bəy. Hə, buyur, buyur. Sürücü. Deyinə bir musiqiyə qulaq asaq.
Kabahetim büyüktür. Ayılar dümen aşağı. Hara gidin. Başa düşün. Gedeyi başa düşeriz. Normal el gelmedi ki. Hı. Aparım onu, bütün borclarımı bağlayayım. Kismet. Ne kismet deyi, kismet de söyleyeceğim indi. Ha, bakıp cemaatın eline xal deyebilirdin de. Aparardım onu, ne olur, yaxşılığın adı nedir ki? Bilinur kimi bir ürək, bir könül söndürmüşam dedim. Adamlığın kalsın bir yana, sesin deyi. Yaxşı yine çay edersin mənim için. Boğazım qurudu. Sağ ol, ayın atık, sağ ol. Gəlirəm, gəlirəm. Qaqar, sən düz deyirdin. Partladmışıq, xəbərim var. Dəyala, təbrik. Bir de bir sən nəyə fikirləşirəm? Bulvardan gəlirəm. Hı. O şey düzəldibləri, sahildə daş dur. Hə. Attım başı zibil qabı durub. Zibil qabılar boş, sahilin qabağı zibil. Nə yiyirlər, nə içirlər, hamısını atırlar dənizə. Hələ kaktuslara görsəydim. Allah kaktusların üstünü yazıblar, xəbərim var. Adını yazıb, fakulteti zadı. Kaktusun üstünü. Kaktusun üstünü, ha kişi. Mən də deyirəm ki, bir daha onu da fikirləş, bulvar haqqında nəsə yazaq. Bulvarı zibil eləyiblər. Eləyərik. Mənə gəlir ki, Rumuş, həyatda gərək adı səhifələrə yazasan, kaktusun gövdəsini. Sən özün yazdın. Nəyi? Adı bu. Bu nədir? Qanara. Reklama görə. Sağ ol. Anlatı bilər çay ver, boğaz alır. Vermə. Yenə gizliysən. Təmiz sənlə. Təmiz. Nə yapıyor şu? Şey fikirləş bulvarı. Hə, yaxşı. Təmiz qəlbli, saf niyyətli insanlar bəşəriyyəti xilas edən yeganə varlıqlardır. Мне осталась одна забава. Пальцы в рот и весёлый свист. Прокатилась дурная слава, что похабник я и скандалист. Ах, я. Ах, какая смешная потеря. Много в жизни смешных потерь. Стыдно мне, что я в Бога верил. Горько мне, что не верю теперь. Золотые, далекие дали. Все сжигает житейская мрать. Бәлі, бәфалы мәлім. А рекламы, ха? Ha, atıram, atıram. 5 saniye atıram, oldu, oldu. Gözəl olmayan qadın yoxdur. Gözəl görünməyən qadınlar var. Əgər siz də gözəl görünmək istəyirsinizsə, tez bizim ünvana yaxınlaşın. Ünvan, Keşlə Bazarı, Nəriman Həsənzadə 26. Buna baxın. Mahmet oturub orada maşında, kondisionerin altında. Biz burada günün altında ölməliyik. Sən Allah, gəl dəyişək də bu axmağı da, itin zülmünü verir bizə. Başım xarab olub, eyvallah. Filmin yarısı çəkilib. Cəhənnəmə çəkilib. Heç olmasa gələn proyektlərə götürməyidi onu. Sən bu məniyə hər dəfə deyirsən, bilirsən ki, götürməyəcəm də. Tema zakrit. Nasıl, kvəç üslü ki, də? Yerə getsən Allah, plaşatqana məşğul, qalıb boşluq ortalıq, hər şey. Tez elə də, ölürsən əngi vurmaq üçün. Gün gedir axı, batır. Hazır! Başlayırı! Ses! Kamera! Var! 2-4-1-3 Motor! Maşın gelsin! Maşın! Anı maşın! Cipte varsa pul!
Life is wonderful. Cipta varsa bu. Life is wonderful. Cipta varsa bu. Life is wonderful. Cipta varsa bu. Life is wonderful. Senin cibinde pul ola ola, altında maşının full ola ola, evinde kulukçu kul ola ola, ele ömür boyu ağlayırsan abala. Mene gelme, özme gel. Yüreğim. Necə sən? Səncə? Məncə... biraz gözəl... şirin... biraz incə... biraz... seksi... Dayı özünü dedin də... Mən... Maz, mən istəyirəm ki səni... ailəmizin içi... demək olar ki mənim uşaqlıq dostum... Maga ilə tanış edeyim. Oh! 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 Kez o? Selam da bunlar ha? Açıksınız abla. Oh, oh, oh. 20 yan var. Batılka. Kezo, indi de emin ol. Thank you.